İkinci Qarabağ müharibəsində iştirak etmiş Astara rayonunun Siyatük kənd sakini Cavad Tahirov xidmətdən qayıtdıqdan sonra ağır problemlərlə üzləşdiyini deyir. 34 yaşında vətən çağırdı, getdi xidmət elədi, torpaqlarımızı azad etdi. Özüm ehtiyatda olan Çavuşam, Xocavənd istiqamətində döyüşlərdə olmuşam. Uşaqlarım məktəblidir, bu ata evimdir, mənim əslində evim yoxdur, deyə qazimiz qeyd edib. Onun sözlərinə görə ikinci problem işsizliklə bağlıdır. İşsizəm, ailəmizdə mən başda olmaqla heç kimin daimi işi yoxdur. Yeganə qazanc anamın aldığı sosial pensiyadır. Qazanc olmadığına görə uşaqları vaxtı-vaxtında yedizdirib məktəbə göndərə bilmirik. Uşaqlarımın biri 4-cü sinifdə oxuyur. Ona təhsil lazımdır, geyim lazımdır, dərs ləvazimatları lazımdır. Heç birini ala bilmirəm deyə qazimiz vurğulayıb. O problemləri ilə bağlı yerli icra orqanlarına müraciət etdiyini söyləyir. İcra aparatına 3 dəfə getmişəm, heç bir problem həll olunmayıb. Heç bizi qəbul etmirlər. Qeyd edirlər ki, baxarıq, ancaq nəticə hələ ki yoxdur. Müraciət edəndə deyirlər ki, sən sağlamsan, öz problemlərini həll edə bilərsən. Bunların sözündən belə çıxır ki, müharibədən şikəst qayıtsaydım mənə qayğı göstərərdilər. Mən bunlardan istəyirəm, başqa nə istəyirəm ki, deyə o qeyd edib. Qazimizin həyat yoldaşı Nuranə Tahirova da uşaqlarını doyunca yedizdirə bilmədiyindən gileylənir. Təmizlik işləri də bu evdə görülür, yemək də bu evdə hazırlanır, zülüm çəkilir. İnanın ki, ərzaq təminatımız çox aşağı səviyyədədir. Uşaqların qış ayaqqabıları yoxdur, deyə o qeyd edib. Astara rayon icra hakimiyyəti aparatının şöbə müdiri Xanverdi Şirinov isə Cavad Tahirovun problemlərini həll edəcəyini deyir.